Həm ilk dəfə, həm ikinci Qarabağ müharibəsində iştirak etdin. Qazi adına layiq görüldün. Siz ilk istiqaməti hansı tərəfdən başladınız? Nəhv qadın hanım, biz ilk dəfə Füzuli istiqamətindən keçdik. Bir neçə iki dənə rayon və kəndləri daxil olmaqla işğaldan azad etdik. Əmi, bəs siz hansı rayonda yaralandınız? Sən hansı rayonda yaralandın? Laçın dəhlizi deyilən bir yer var. Laçın elə bildi, hardasa bir 6 dənə kəndini işğaldan azad etmişdik. Laçın dəhlizi deyilən yer var. Ora hücumə keçəcəkdik, orada yaralandı. Bəs sən yaralanarkən yanında kimlər vardı? Səndən başqa yaralanan oldu mu, şəhidimiz oldu mu? Səni orada sağ kim kömək eləyib, oradan çıxartdı? Bəli, oldu. Allah rəhmət eləsin. İki dənəsi yer cənnət olsun. İki dənəsi şəhid, iki dənə şəhidimiz oldu. İki şəhid verdik. Üç nəfər yaralı oldu. Bir də bizi təxliyə elədilər oradan, yəni çıxartdılar. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Amin, amin. Allah şəhidlərimizə rəhmət eləsin. Arif baş komandamız sağ olsun ki, belə sərəncam verdi, yəni bizi yığdı, yəni bu gün də yenə fəxr edirəm ki, mən bu döyüşlərdə iştirak elədim. Ən azından ki, yəni bu döyüşlərdə iştirak elədim. Bir şeyə təəssüf edirəm ki, yəni çox irəli gedə bilmədim. Yaralandığıma görə, yəni təxliyə elədilər bizi, hospitala yatırdılar.